Necə ki gətirir. Dəyərli dostlar, siz də bu barada fikirlərinizi bölüşün. Niyə insanlar dəyişilir? Niyə kreslolar, vəzifələr insanlığı o insanın timsalında udur? Niyə adi bir insanda çıxıbsan ora, adi iş qrafikin var 9-dan. Bax bilirsiniz, o qədər Azərbaycanda qalaq-qalaq yığılmış problemlər var, sosial problemlər var, işsizlik problemi var. Əslində iş var, əslində iş çoxdur. Vakant yerləri saxlayırlar, kimisə adına yazırlar. Öz adamları gözləyirlər ki, kimsə nüfuzlu şəxs buna zəyə vuracaq. Bir nazir zəyə vuracaq, icra başçısı, polis rəisi, prokuror, deputat, komitə sədri, kimsə zəyə vurub bundan xahiş edəcək ki, nə bilim, qohumu gəlir, qohumunun, qonşusunun fırlandığı gəlir, fırlatdığı gəlir, nə gəlir. Çox iyrənc Azərbaycanda işə götürmə sistemi var, əziz dostlar. Çox murdar bir işə götürmə sistemi var. Bu yaxınlarda silsilə danışacağım. Mən araşdırmalar aparıram dostlar. Həqiqətən də bəzən deyirlər, mən də fikirləşirdim ki, ola bilməz. Necə yəni burada oxuyur. Boş şeydir, oxuduğunuz universitetlər, diplomlar. Baxırsan ticarət mərkəzlərində insanların əlində 2 diplom, 3 diplom, taksi sürür, diplomlu taksi sürücüləri. Vallahi bu Azərbaycan reallığıdır. Reallığıdır. Sən bu vətəndaş, sən hansı bir ölkədə yaşayırsan, adam fikirləşir, belə olmaz. Belə olmaz. Mən faktlar deyəcəm sizə, əziz dostlar. Haqlı narazılıq var. Çox narazılıq var. Günənlərdə deputatlar oturub orada loppaz-loppaz danışırlar. Kimsə gedir, şikayət edir xaricdəki kanallara durub. Qardaş, sən o şikayətlərə baxmırsan, o da üst tutur da. Dünən o Zahid Oruz bir açıqlama verdi. Əksinə, onlar cənab prezidenti qorumaq məqsədi ilə o açıqlamaları vermirlər. Onlar biraz da problemlər yaradırlar. İndi kim kimi söhür, hamı-hamını tanıyır. Azərbaycan bu boyda Azərbaycan. Prezidenti elə müdafiə eləmirlər. Prezidentin təəssübün, prezidentin o zirehli həya abır deyirsiniz. Bunu elə qorumurlar. Prezidentin ətrafında özünüz yer alırsınız, amma prezidentin o yumruğu ki var, insanlar, xalq, ordu, zabit, döyüşən, yaralanan, siz onları prezidentin ətrafına buraxmırsınız, siz kilometrliyinə buraxmırsınız. Belə prezident vətəndaş arasında sevgi mi yaratmaq olar? Aydındır. Ölkə rəhbəri, cənab prezident, xarici siyasət, Qarabağ, o boyda problemlər həll elədi, görüşlər, rəsmi görüşlər, dövlətlər arası münasibətlər, beynəlxalq münasibətlər, bir ölkə ilə savaşmır, Azərbaycan adına Fransa ilə savaşır, Almaniya ilə savaşır, Amerika ilə, Avropa Birliyi, Avropa Şurası, Avropa Birliyi, Avropa Şurası, birində 28 ölkə, birində 47 ölkə. Hamısı ilə savaşır Azərbaycan adına. Başa düşdük. Prezidentin gördüyü işlər var. Bəs prezidentin təyin etdiyi, prezidentin imza atdığı sərəncam verib o vəzifəyə təyin etdiyi məmurlar prezidentin təəssübünü belə mi qoruyurlar? Qorumurlar. Fikirlərində də deyil. Mən məsələn, baxıram, qardaş, bu bir nazirliyə olsun, ikisi olsun, bir icra hakimiyyəti olsun, üçü olsun, beşi, kütləvidir. Və baxıram ki, dostlar, harada sosial narazılıq yarada bilə problemlər var, onu daha çox qabardırlar, o insanın işini həll eləmirlər. Heç kim demir gəlib, məsələn, indi çox dəyərli bir izləyicimiz gəlmişdi bura. Əziz dostlar, dəyərli tamaşaçılar. Adam ad soyadla deyirəm. Hüseynov Bəşir. Hüseynov Bəşir Bəhrəmoğlu. Adam döyüşüb, vuruşub, yaralanıb, zamanında əlillik almayıb. İndi sənədlərin təqdim edir. Sorğular vermək lazımdır. Amma Milli Arxiv İdarəsinin
cavab məktubunda belə bir bənd var ki, 2021-ci ildə səhv etmirəmsə o qanun çıxıb, hər hansı bir sənədin Azərbaycanda saxlanılma müddəti 25 ildir. Bu adam da 92-93-cü ildə yaralanıb, bunun yaralanma sənədləri yoxdur. Əslində o qanun düzgün qanun deyil. Yaralanmayla istisna hallar olmalıdır. Adam yaralanıb, bəlkə xaricdə müalicədədir, bəlkə buna o sənəd lazımdır. Yəni müharibə ilə bağlı sənədlər niyə 25 il? Onda belə çıxır ki, 25 il bu sənədin saxlanma müddəti var. O insanın dəyəri, döyüşü 25 ilə unudulmalıdır. Unudulmamalıdır. Bu adam itirib, savadı olmayıb. Nə bilim, xəyalına gəlməyib. Fikirləşməyib ki, tutaq ki, mən bunu gələcək nəsillərə saxlayacağım. Sən 25 ilə niyə sənədi məhv edirsən? Arxivlərdən çıxar, elektron sənəd kimi saxla qeydiyyatda. Məktub yazıblar, əziz dostlar. Məktublar da hamısı var məndə. Nə deyirəm? İndi özü dedi. Deyirəm ki, efirə çıxardıram. Problem yoxdur, qardaş. Gəl danış. Dərdini dey, bəlkə döyüş yolundan danışmaq istəyirsən, qəhrəmanlığından danışmaq istəyirsən, danış. Amma bu danışığın sənin problemi həll eləyə bilməcək. Deyir, Musa Quliyevlə görüşüb deputat. Hamısı ilə də ağız dolusu danışır. Deyirəm, bəs sənə kömək etmək bilər axsana, vaxtında gedibsən sənə köməkliyə etmək bilər. Azərbaycanda qəbul qaydalarında bir riyakarlıq var, bir saxtakarlıq var. Üzə gülürlər, buyur, xoş gəldin. Yalandan da bir arsız-arsız ayağa dururlar, heç səni salamat durmayasın ayağa. Buyur, nə bilim, çay gətir filan. Gülə-gülə vətəndaşları elə ümidlərin qırırlar. Çox pis, çox pis əziz dostlar. Belə hallarla üzləşən insanlar çoxdur. Xüsusi kəsimlər var, yenə deyirəm. Niyə qazi və şəhid ailələri ilə, veteranlarla, döyüşlərlə bağlı problemlər olanda daha çox qabarır? Çünki onlar seçilmişlərdir, onlar həssas qrupdur. Onları incitmək, onların hüquqlarını tapdalamaq olmaz. Heç bir vətəndaşın hüquqlarını tapdalamaq olmaz. Döyüşənin də, döyüşməyənin də, heç xidmətdə ön cəbhədə olmayıb, döyüşdə olmayıb, arxa cəbhədə olan əskərin də hüquqlarını tapdalamaq olmaz. Adın yaza bilməyən o vətəndaşın da hüquqlarını tapdalamaq olmaz. Olmaz, qanun var. Qanunlar nədən ötürüdür? Vətəndaşlar baxıb o qanunlara uyğun hərəkət etməlidir. Davranış qaydaları da var. Nizam, intizam, məsuliyyət, cinayət, hamısı var o konstitusiyada, qanunlarda. Amma bu qanunlar niyə yazılıb? Niyə tətbiq olunub? Yeri gəlmişkən, əziz dostlar, dəyərli tamaşaçılar, çox xahiş edirəm, bəyənin, paylaşın, bəyənin, paylaşın və qəbul qaydalarından deyirəm, dostlar. İndi yəqin ki, hörmətli İlham müəllim, efirdəsizsə, efirə qoşulun. İlham Günnədov, efirdəsizsə, efirə qoşulun.